Mən ta bilmirəm, Pərviz məni ta doladı. Mən hirslənmişəm onun əlindən. Mən Pərviz sizi dolaya bilməz, xanım. Bilirsən, ay qız mən sizə. Bir dəqiqə. Əgər toyu siz atqaz eləmişsiniz, biz atqaz eləmişsiniz. Biz gözlədik, toyda gəlmədiniz. Mən dedim, pusatçına gələr, indi gələr. Mən şapalaq yeməkdən, söz yeməkdən mən yoruldum, ay qurban sizə. Siz necə olur, pul vermişsiniz, mənim xəbərim yoxdur. Bir dəqiqə Pərvizlə danışaq. Mən ona görə dedim ki, mən yığıram, mənim nömrəmi bloka atır. Elə şey olarmı ki, ay qurban sizə, bir elimizin sənətkarı sevirik biz sizi. Bir dəqiqə sizə bir söz söylüyorsun, Məryəm xanım. Mən 1000 manata toya getmirəm, o nə sizlə danışaq? O 5 kimi aldı bizdən, dedi ki, gələndə də götürəcəm. Gör nə vaxt olub, ha? Heç yer danışmışdınız? Dördə. Bütün toyu? Yox da dedi ki, gəlib hissəyəsə oxuyacaq, narahat olmadı. Bütün toyu oxuyanımız var idi orada.